Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Qarabağ bölgəsində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin komandanı General Andrey Volkov artıq 17 gündür ki Azərbaycanlı ekalfayalların tələblərinə baxmayaraq onların qarşısına çıxmır. Oxu az xəbər verir ki, məsələ erməni separatçılarına gələndə isə general xüsusi həssaslıq nümayiş etdirib. Erməni separatçıların 2-3 gün ərzində Xankəndinə saldığı HQ-yə laqeyd qala bilməyən Andrey Volkov bu dəqiqələrdə onların huzuruna gedərək danışıqlara başlayıb. Belə olan halda isə haqlı olaraq sual yaranır ki, necə ola bilər? Volkov Azərbaycanlı fəalların qarşısına çıxmaq istəmir. Ancaq dərhal erməni separatçılarla eyni masa arxasında əyləşməyə can atır. Bu suallara cavab tapılmaq da isə məntiqi nəticə kimi qarşımıza bu fikir çıxır. Rusiyalı general bu addımı ilə növbəti dəfə öz fəaliyyətinə kölgə salıb. Sülhməramlıların komandanı kimi özü missiyasının fəaliyyətsizliyini şübhə altına qoyub.